İsti yay günlərində hər birinizi Bakı Badamdar Avtomobil Bazarından mən Nazlı salamlayıram. Çox saylı istəklərinizi nəzərə alıb, ilk çəkəcəyimiz avtomobil isə olacaq Chevrolet Malibu. Ön tərəfinə elə baxanda avtomobil deyir, gəl, gəl, al, sür məni. Amerikadan Bakıya, Azərbaycana bu Malibu necə gəldi? Bilirik ki, izləyicilərimiz Amerikanka adı eşidəndə istər-istəməz bir xof yaranır qəlblərində. Bax, bu avtomobilimizin vəziyyəti necədir? 11 ay öncə siz gətirdiniz Azərbaycana və özünüz idarə eləmişsiniz. Aha. İlk sahibi biz Azərbaycanda, yəni mənim. Başqa digər maşını aldığımıza görə bu maşını satırıq. Maşın ideal vəziyyətdədir. Maşını heç bir kəsiz tələb eləmir. Yəni nə xərclə çıxsa biz tərəfdən ödəniləcək. Buraxılışını qeyd eləyək və motor həcmini. 17-ci ildir. 1.5 motor. 1.5 motor, sadə motor, yoxsa necə? Turbo mühərrikli. Amortizator sistemi məşədəs. Amortizatorlar yığılıb, maşının yumşaqlığı. Alan adam da istənilən servisə, istənilən yerdə yoxlada bilər. Nə xərclə yenə də çıxsa, əgər nəsə indi mümkündür. 10 manatını, 30 manatını, hər 10 manata görə... Sizi? Bizdə belə bir kampaniya ilə hər 10 manata görə 50 manat keçir. Aha, nə gözəl, nə yaxşı. Hətta qeyd edeyim ki, avtomobilin həqiqətən də çox gözəl ayaq altıları var. Tozu, çirki, suyu öz üzərinə yığmır. Baxın, göstərək. Görürsünüz, burada belə bir çırt-çırt da var. Çox gözəl, keyfiyyətli. Yəqin ki, Evashop-dandır. Bəli, bəli. Evashop-un ayaq altıları Chevrolet Malibu-da. Avtomobilimiz Chevrolet Malibu. Sahibi də deyir ki, özümdə olub avtomobil 11 ay. Qiymətini də deyək. Qiyməti 2800-dür. İnşallah 6 ilə, real 6 ilə razılaşıb. İlk əvvəl maşın sahibi dedi ki, 10.000 nə qədər deyil, çaşıb sözün düzünü deyir, siz nə deyirsiniz? 10.800 Amerikada yoxdur. Qiymətini yenidən deyirik? 1.800 manat. Manatla təklif olunur, bəli. Qiyməti razılaşmaq olar. Və hətta avtomobilin ümumi görürük, kosmetik qulluğa ehtiyac var, qeyd edək. Ümumi kosmetik qulluğa ehtiyac var, çox ümumi aldıqa. Yəni, lazım olsa da onu biz həll edib, aradan qalxsın, alan insana təqdim edə bilərik. Bəli, avtomobilə harada baxmaq olar? Harada istənilən servis. Bakı ərazisində. Bəli, bəli, Bakıda. Yanacağı vur, otur, sür. Əlaqə nömrəsi qeyd edirik. 055 538 48 48 538 48 48 Zəng edin, təklifinizi siz də edin. Parter var mı? Var. Həmin avtomobilin qiyməti düzdür, bundan baxadır, Range Rover'dir. İstəyirsiniz, Range Rover almaq istəyirsiniz. Avtomobildə ümumi hər hansı bir dəyişən detal var mı? Xeyr, yox. Karfaksından vurub baxa bilər də, indi alamadım, gəlib baxa. Yürüşünü qeyd eləyək, nə qədər gedib baxdan? 93 min. 93 min. 1000. Təkərlər, 4 ədəd təkərlər üzərində Malibumuzun yeni, akkumulyatoru yeni. İnşallah cip avtomobili olanlar da əgər Malibunu bəyənirsiniz, zəng edib bu avtomobili əldə eləyəsiniz. Hal-hazırda qarşımızda 4 ədəd Nissan Titan-ımız var. Çox fərqli, vəziyyətləri qəşəng. 2 ədəd qara rəngdədir. Görürsünüz, 2 ədəd isə fərqli rəngdədir. Bir metalik rəngdə, digəri isə ağ rəngdə. Ağ rəngdə olanı polnu fulldur. Buraxılış nədir? 2011 oldu. 2011, 2012 alışı. Baxırıq salona. Bu aksis motor. Motor həcmini qeyd eləyək. 5 motor, sep motor. Sep motor, sadə motor yoxsa? Sadə motor. Qiyməti neçəyə? Qiyməti 14.500 dolardır, 13.500 olar. Saytda var mı sizin bu maşınlar? Bazar qiyməti 14.300 abı. Bax dostlar, izləyicilərimiz, siz necə Nissan Titan-ı bəyənirsiniz, öz də full komplektasiya. Bax, mən şəxsən çox bəyəndim. Siz necə, baxın dostlar, bəyəndinizsə şərhlərinizi gözləyirəm. Kimdə Nissan Kida var? Ehtiyat təkəri, bagaj da ki, belə də, yığcam bir bagajdır, səliqəli bir salon bizi qarşılayır, görürük. Avtomobillər yeni gəlib Azərbaycana 4 gündür. Hər kim alacaqsa, indidən deyirəm, xeyirli olsun. Çətinliyiniz olmayacaq, nömrə qarşıq avtomobillər 4-ü də satışdadır. Keçirik qara rəngdə olan Nissanımıza. Qeyd eləyək, buraxılış nədir? 2012. 1.5.
sadə motor bu da. Yürüşü nədir? 35 min, 36 min. Bu o deməkdir ki, işıqlı bir salon istəyirsinizsə, bu rənglərə üstünlük verə bilərsiniz, ürəyiniz əgər sıxılırsa. Lazım gələndə bagajı genişləndirmək mümkündür. Belə, pis deyil. Qiymətin deyək? 13.500 manat. Qara-qara salon. Aha. Digər pidamızın salonuna baxırıq. Qara rəngdir. Qara rəngdə fərqli bir çeşiddir. Həm dəri oturacaq və parça oturacağın qarışığından görürük. Buraxılış nədir? 2011 buraxılış. Ümumiyyətcə görürük ki, bu avtomobillərin vəziyyəti qəşəngdir. Bax, vuruğu udarı olan problemi nədir? 4 Piatinka ilə B-Forward aksiyondan alınmışlar. Aksiyon maşınlarıdır bunlar. Yapon maşınlarıdır, 4 Piatinka ilə motorlar. Ağ avtomobilimizdən başqa, digərlərində standart qiymətdir, 13.500 manatdan təklif olunur. Bu avtomobilləri harada baxmaq olar? Şəhərdə. Bakı ərazisində. Gömrüyün olar. Hacı sən yolunda. Əlaqə nömrəsi qeyd eləyək. 055-844-0109. Barter yoxdur, əla vəziyyətdə 4 Nissan Titanımız sizlərə təklif olundu. Çeşqa axtarışında olan dostlarımıza təklif olunan yaxşı vəziyyətdə 95 buraxılış olan bir Mercedesimiz var. Salona baxırıq. Təmiz, səliqəli, qulluqları olunmuş bir Mercedesin salonunu görürük. 1.8 yanacağı benzin. Bir çoxlarının arzuladığı o çeşqalardandır ki, bugün ən münasib qiymətlə sahibi qeyd edilir ki, təklif edirəm. Şitin üzəri də səliqəli alıcılarımızdan maraqlanan olarsa, endirim olacaq. Əsas odur ki, real müştərilərimiz narahat etsin. Sadə motordur. 9.500 manata bu Mercedesi əldə edə bilərsiniz. Avtomobili harada baxmaq olar? Bakı ərazisində. Qəza üç bucağını görürük, yerindədir, satılmayıb. Hər kim alacaqsa alana qismət olsun, ehtiyat təkəri, akkumulyatoru görürük. Amma akkumulyator özünün deyir, balaca həcmlilikdir. O da ki, belə ehtiyat təkəri var, dangrad açarını görürük. Kasıb malı, can dərmanı. Belə, əlaqə nömrəsi qeyd edirik. 050-344-68-40. Barter var mı? Mümkün, bəli, bəli. Əl kredi də mümkün. Elə deyə bilirik. Bizdə yəni əl kredi də mümkün. Nə qədər ilkin ödəniş olarsa bu avtomobili sizdən almaq olar? 5.000. İlkin ödəniş olsa qalan bunun da üstünə müəyyən müddət pul gəlinir də. O danışdan asıldır. Bir il var, il yarım var, iki il var. Yəni kredi təklifi ilə də siz deyirsiniz ki, bu maşını əldə eləmək olar? Bəli, bəli, hər iki maşını. Yəni bu Chevrolet Cruze-da. Digər avtomobilimiz isə Chevrolet Cruze-dur, metalik rəngdə. Bu avtomobili neçə təklif edirsiniz? 13.500-2013 maşın. Hal-hazırda nə kimi problemi var? Problemi yoxdur, heç bir qulluqlar da yoxdur, maşın çox səliqəli, səhmanı özdə birbaşa gələndən uzaqdır. Parça oturacaqlar, əsl yay malı, yəni mən hər dəfə salona baxanda deyirəm, yəni dəri oturacaqlardan çalışın, qaçın. Burada da hər şey qaydasındadır, görürük. Açarı, ehtiyat təkəri. Hamısı yerindədir, hamısı yerindədir, heç bir. Bu haftan belə harada baxmaq olar? Burada Bakıda, Bolu Məhəndas Beyində salonda oraya 012. Bunun yürüşü nə qədərdir? Yürüşü nə qədərdir? 213. Əlaqə nömrəsi deyək. 050-055-344-68-40. Həm Chevrolet Cruze, həmçinin Mercedes çeşqa axtaranlar üçün iki avtomobilimiz satışa çıxıb.
Siz de beğendinizsə iki avtomobildən birini maraqlanıb ala bilərsiniz. Nə qədər sürür bu avtomobil ümumi olaraq? 296.000 kilometr. Neçə edirsiniz, buraxılış il nədir? 2007-ci. 2007 buraxılış, satırsınız neçəyə? Satış maksimum qiymət 9200 manat. 9200 manat. Hər hansı bir saytda var avtomobil? Saytda var, sadəcə bazar qiyməti isə burada dəyişir, görürük. Neçə edirsiniz? 9200. Yəni internet qiyməti 11500. Aha, orada baha qoyulub avtomobil. Amma bazar qiyməti isə avtomobilin çox münasibdir. Real alıcılarımız, baxın. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd eləyək. 051-926-26-11. Bir kosmetik qulluğa ehtiyac varsa avtomobildə ümumi problem yoxdur, maşın sahibi qeyd eləyir. Nömrə ilə satılır? Evet. Nömrəsiz satılır. Bə deyin də, niyə demirsiniz daha bə? Olan bir Lada Granta'mız var dostlar. Heç də digər avtomobillərdən geridə qalmır. Sürətlər qutusu mexaniki 1.6 yanacağı benzinlə. Qeyd edim ki, avtomobil nömrəsiz satılır. Bu avtomobili əldə etmək istəyənlər üçün əlaqə nömrəsi qeyd edirik, yazın. 070-300-14-14. 2012 buraxılışdır. Avtomobilə ümumi qulluq olunub, maşın sahibi qeyd edir. Hal-hazırda real problemi nədir, onu qeyd edək? Heç bir problemi yoxdur. Dəqiq. Heç bir xərci yoxdur, sadəcə bir sağlam, normal sürücü istəyir ki, bu maşını alıb sürsün. Qeyd edim ki, avtomobil çox az istifadə olunub. Sahibi qeyd edir ki, təcili olaraq bu avtomobili satıram. Müştərilərimiz baxın, Lada Granta həvəskarları təkliflərinizi edin. Və bir şey də qeyd edim, barter olunmur. Bərdədən gələn W210 kuzamızı görürsünüz. Avtomobil sahibi qeyd edir ki, 13.000 manat bayaq avtomobilə təklif olundu, mən satmadım. İndi deyəcəksiniz ki, ay Nazlı xanım, görən neçəyədir bu maşının qiyməti? Bu boyda gəmi kimi maşını alıb sürmək üçün alıcı nə qədər pul saymalıdır? Nə qədər pul saymalıdır alıcı? 13.200 manat versələr. 200 manata görə danışırsınız. Etməyin, eləməyin. Bərdənin istisindən gəlib Bakının istisinə düşmüsünüz. Yaxşı olar inşallah. Qeyd eləyə, buraxılış nədir? 98-dir, motor 2.4-dür. Maşınlardakı lüks də var, sizinin. Canavar. Xərci yoxdur hal-hazırda. Təkərlər təzə. Əhləşək maşına. Kondisioner işləyir. Yenə qızdırıcı işləyir. Probekdəki orijinaldır. Lüku da var, görürük. Bəli, işləyir, lüku da işləyir. Nə cəb işləyir? Trossadı qırılmıyor? Bəli, işləyir, bunda da. Aha. Bəli, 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 bəli. Dansaner də işləyir, aşağı edir. Deyir, qulluqları olunub. Konkret, bax, bu lüka qulluq olunub. Bunun qadasını aldığım, Alman necə yaradıbsa, Azərbaycana bu avtomobili urcaq eləyibsə, hələ də sevə-sevə bu sükan arxasında oturub, əlimizi qulağımızın dibinə qoyub, bəh-bəhlə sürürük. Çünki ehtiyat hissələri ucuzdur Azərbaycanda. Necə deyərlər Azərbaycan xalqı? Alın bu mersilərdən kef elin. Arxa oturacaqları da görürük. Pis deyil vəziyyəti. Düzlənməyik deyil. Yəni, nə qısa olur, radnoy odur. Barter təklifiniz varmı? Barter yox. Satmaq istəyirsiniz. Naxt pulla satırsınız. Avtomobilimiz Bərdədən gəlib. Bugün əgər satılmayacaqsa, gedəcək maşın Bərdəyə. Yəni, bir söz deyil, xan. Hə, buyurun. Yəni, 13 minə verməmişəm, amma əgər sizin sayənizdə hansısa müştəri... 200 manat keçirsiniz. Keçirib 13 minə verərəm bu maşın. Kondisionerli, Alman keyfiyyətli, dolu maşın istəyənlər, buyurun, zəng edin, maraqlanın. Əlaqə nömrəsi deyək. 055 290 77
Qalancı qulluq nə olub avtomobilə texniki? Yağ dəyişir, motorun yağı. Yağ dəyişir, babinlərin dəyişir. Babinlər dəyişilib, ehtiyac olub çünki. Hə. Trosun, yağın zadını dəyişmiş. Aha. Kiyə qalıb? Maşallah, hələ ki pazar dağılmıyıb, yaxşıdır.